Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, rayon sakini Vidadi Doj idarə etdiyi Vaz markalı avtomobillə gecə saatlarında yollarda intizamsızlıq edərək avtoxuliqanlıq hərəkətləri edib və bununla da ictimai asayişi pozaraq vətəndaşların haqlı narazılığına səbəb olub. Həmin şəxs rayon polis şöbəsinin dövlət yol polis bölməsində əməkdaşları tərəfindən saxlanılıb və barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunaraq baxılması üçün aidiyyatı üzrə məhkəməyə göndərilib. Gecə maşının içini çəkdim. Bilmədim, səhv edirəm. Polis sərgətdimə bıraq, məhkəməyə cərməmi yazdılar, peşmanım. Cavanlarıma səhv edirəm. Cavanlarıma da deyirəm ki, məsləhət dördə eləm. Məhkəmənin qərarı ilə Vidadi Doj sürücülük hüququndan bir il müddətinə məhrum olmaqla 500 manat məbləğində cərimə olunub. Şəmistan Fikrətli Səmin Şahlaroğlu, Dünya TV.